xalqımızın şanlı tarixi çoxlu sayda qəhrəmanlıq səhifələri ilə zəngindir. Şərait qəhrəmanlar yaradır, qəhrəmanlar isə tarix. Bugün tarixə çevrilmiş qəhrəmanlarımızdan biri Şəhid Səbuhi Sadıqovun doğum günüdür. Yaşasaydı ömrünün 25-ci ilini tamamlayacaqdı. Əslən, Füzuli rayonundan olan qəhrəmanımız Biləsuvarda doğulub. Kiçik yaşlarında ailəsi ilə birlikdə Bakıya köçüb. Amma hər zaman Füzulidə yaşamağı arzu etmişdi. Bu arzularla o kiçik yaşlarından idmanla məşğul olur. Zaman keçdikcə təcrübəli idmançı kimi bir çox yarışlarda birincilik kazanarak bayrağımızı dəfələrlə ön sıralara qaldırır. Dünya çempionatında profesional kəmər uğrunda mübarizədə Səbuhi qara kəmər kazanır. Bununla yanaşı şəxsi idman klubunu yaradaraq çoxlu sayda özü kimi tələbələr yetişdirir. 28 sentyabr 2020-ci ildə Vətən müharibəsində könüllü olaraq döyüşə yollanan qəhrəmanımız xüsusi təyinatlı qüvvələrində kəşfiyyatçı kimi Füzuli, Xocavənd, Hadrut, Cəbrayıl, Qubadlı, Laçın istiqamətində gedən döyüşlərdə iştirak edir və Laçında şəhadətinə qovuşur. Noyabrın 5-də də öz vəsiyyəti ilə Füzuli rayonunun Əhmədbəyli kənd qəbristanlığında dəfn olunur. Çox gözəl idi. Onu elə birinci nəvəmiz idi, onu elə əlimizdə yaxşı saxlayırdı. Hamının sevimlisi idi. Çox aktiv uşağıdır. Hər şeyə maraqlanırdı. Sonra da böyüdükcə nə bilim, məktəbəsə də getdi. Yaxşı idmançı idi. Arzular vardı, nişanlı idi Səbuhi, toy eləyəcəkdi. Zəng elədi, dedi ata, biz Laçın istiqamətində də, o istiqamətdə döyüşlərə gedəcəyik. Ola bilsin, telefon tutmaz, 5-6 gün zəng eləyə bilmərəm. Narahat olmayın. Düzü ondan sonra da zəng gəlmədi. Əhmədbəyli Füzulinin Əhmədbəyli kənd qəbristanlığında orada yer ayırmışlar şəhidlər üçün 4 nəfər şəhid orada astı, dəfn elədik. Şəhid atası olmaq necə istəyir? Qürurlu istəyir. Çox qürur verici istəyir. Qürurlanmalı andı. O boyda torpaqlarımız 30 ildən sonra alınmağı, bunların qanı hesabına alındı. İki dəfə məktəbə hazırlaşdıq, toy qaldı da. Deyirəm, mən birdən fikirləşirəm ki, qol qaldırıb oynamadım oğlumun toyunda. Amma oğlum elə məni yüksəklərə qaldırdı. Onun ən sevdiyi vağzal sədası onun himmiz oldu, alqışlar oldu. Onun sevə-sevə uğrunda ölümə gedəcəyə qədər sevdiyi bayrağı, ürəkli bayrağı oldu. Bəy kəstumu. Bəy otağıdır onun qırmızı tabutu. Ağlayıram, anayam. Hər şey gözümün qarşısından keçir, hər şey onu xatırladır. Amma qürur duyuram. Düzü, az yaşadı bizdə, amma çox xatirə qoydu, getdi. Qismət. Mən qardaşım haqqında nə desəm az olar. Mənim qardaşım o zirvəyə layiq oğlan idi, həmin zirvəyə də qalxdı. Səbuhi Sadıqov ölümündən sonra vətən uğrunda, Cəbrayılın azad olunmasına görə, Qubadlının azad olunmasına görə medalları ilə təltif edilib. İndi o, hər kəsin dostu, qardaşı, qəhrəmanıdır. Onu tanıyanların söhbətinə sakitcə qulaq asmaq olmur. Bu söhbətlər insanın varlığında qeyri-adi hisslər, ürəyində kövrək duyğular oyadır. 25 yaşlı qəhrəmanın ruhu qarşısında istər-istəməz baş əyirsən.